Etdiyim hər şeyi atama borcluyam. Gündə 100 dəfə mənə zəng vurur. Nə qədər atam var, bilirəm ki, dayağım var. Necə istəyirəm, elə də həyat sürürəm. Big Az xəbər verir ki, bu sözləri aktrisa Timnaz Sultanova səhər-səhər verilişində deyib. O bildirib ki, bütün işlərində atası ona dəstək olub. Təhsilimdən tutmuş hər şeyə qədər atam edib. Daim mənə nəzarət edir, hara gedirəm onunla maraqlanır, kənarda deyilənlərə fikir vermir, bilir ki, mən nə eləyəcəm.